Dəyərli vaxtını mənə ayırıb, məni izləyən izləyicilərimi salamlayıram. Qeyd etmək istəyirəm ki, Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynovun Xocavənd rayonunda özünü tam cəzasızlıq şəraitində hiss edərək və özünü 91-lərdənəm adlandıraraq, yəni tam cəzasızlıq şəraitində Xocavənd rayonunda vətəndaşlara qarşı zülmü yenə də davam edir. Bu arada qeyd etmək istəyirəm ki, Xocavənd rayonunda Vəzifə adlı xanımı, yəni həmin xanım MSK-nın üzvü olaraq, yəni seçkilərdə iştirak edən, yeni Azərbaycan partiyasının üzvü olaraq MSK-da, yəni seçkidə oturan zaman onu həmin dövrdə vəzifəsindən kənarlaşdıran Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynovun bilmək istəyirəm ki, həmin əməli dövlətimizə xidmət göstərməkdir, yapa xidmət göstərməkdir, yoxsa əvvəllər özünün müxalif partiyada olduğu kimi həmin müxalif partiyaya xidmət göstərir. Və bundan əlavə qeyd etmək istəyirəm ki, Xocavənd rayonunda olan məmur özbaşınalığı barədə və başçının, icra başçısının yaratdığı özbaşınalıqlar barədə mən bundan sonra da silsiləli şəkildə ictimaiyyətə məlumatlar verəcəyəm və o məlumatlardan bir neçəsini indi söyləmək istəyirəm. Deməli, Əmrallar Məktəbi Xocavənd rayonunda 500 ailəlik qəsəbədə olmalı olduğu halda Sumqayıt şəhərində Saray qəsəbəsində saxlanılır. Yəni, o məktəbin Sumqayıtda, Sarayda saxlanılmasındansa vacibdir ki, buradakı qəsəbədə, yəni ki, qəsəbədə yerləşdirilsin. Amma nə maraq varsa, o orada saxlanılır. Bundan əlavə, Muğallı Məktəbi Ağcabəddə Xocavənd Məktəbinin içində saxlanılır. Yəni, olan məlumatlar budur. Halbuki onun da yenə Ağcabəddə saxlanılmasına heç bir ehtiyac yoxdur. Bu arada qeyd etmək istəyirəm ki, musiqi məktəbi də vardır ki, onu yenə Eyvaz Hüseynov Bakı şəhərində saxlayır və bundan əlavə Eyvaz Hüseynovun əkin sahələri barədə Xocavənd rayonunda onun, yəni əhalini incidərək, əhalinin əlindən torpağı alaraq özünə tikdirdiyi villan görüntülərini yayınlayacaq və bununla mən bildirmək istəyirəm ki, bir icra başçısı 30 il oturur bir dənə Xocavənd rayonunda və 30 il ərzində özünü şah elan edərək və özünün taxt-tacdan düşməyəcəyinə əmin olaraq vətəndaşları incidir. Yəni, sənin Eyvaz Hüseynov özümü tuturam. Əgər ki, yapı sevirsənsə, dövlətimizi sevirsənsə, sən Vəzifə xanımı həmin dövrdə MSK-da fəaliyyət göstərərkən onu sən işindən kənarlaşdırmağın və o xanıma qarşı nə cür amansız rəftar göstərməyini bildirir ki, yəni sənin bu yəni birbaşa nə yapa xidmət deyil, nə dövlətə xidmət deyil. Çünki yapda olaraq, MSK-nın üzvü olaraq dövlətini sevən bir xanımı sən incidəndə bu dövlətimlə, seçici olduğu möhtərəm prezidentimlə vətəndaş arasında uçurum yaratmalıdır. Yəni vətəndaş baxır ki, MSK-nın üzvü olan, seçicilərdə daim iştirak edən və yapın üzvü olan birisinə, heç bir yəni dövlətə qarşı əməli olmayan birisinə əgər Eyvaz Hüseynov budağı çəkirsə, yəni kim nəyə görə Vəzifə xanım kimi yapın üzvü olmalıdır, MSK-da iştirak eləməlidir ki, yəni onun gələcəyi sortalı deyil. Çünki Eyvaz Hüseynov kim istəyir vura bilir. Yəni onda da vətəndaş görür ki, mən də Vəzifə kimi elə yapın üzvü olsam heç bir fərqi yoxdur. Eyvaz Hüseynov nə vaxt desə məni futbol topuna döndərə bilər. Odur ki, mən xahiş edirəm. 30 illik taxtacın sahibi olan Eyvaz Hüseynov barəsində adiyyəti qurumları ötü görsün. Çünki Eyvaz Hüseynov mənim orada olan, şəhid ailəsi olan qohumlarıma da zülm edir. Hamıya zülm edir. Yəni bu boyda cəzasızlıqda və gözdən kənarda, könüldən uzaq qalmağı düz deyil. Araşdırmalar aparılsın ki, çünki bugün Eyvaz Hüseynov deputatlıq eşqinə düşüb. Yəni icra başçısı olmaqdan yorulub artıq deputat olmaq istəyir. Araşdırılsın görək, bu boyda öz mənfəəti üçün çalışan və əhalini əzən adam səhər Vəzifə xanımın nə cür vəkili olaraq deputat olacaqdır. Məni izləyən, dəyərli vaxtını mənə ayıran izləyicilərimə dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm.